Qarabağın UEFA Çempionlar Ligası qrup mərhələsindəki son ev oyunu üçün satışa çıxarılan 68 min biletin yarıdan çoxu satılıb. Qarabağ Futbol Klubunun mətbuat katibi Nurlan İbrahimov deyib ki, Qarabağ-Chelsea oyundan maraq daha çoxdur. Buna da səbəb Qarabağın Atletico Madrid ilə hər iki oyunda xal qazanmasıdır. Onun sözlərinə görə həmin oyunda yenilik də nəzərdə tutulub. Belə ki, stadionda azarkeşlərin kömək ilə 3D formasında xoreografiya hazırlanacaq. Qarabağın növbəti mərhələ şanslarına gəlincə Nurlan İbrahimov bildirib ki, əsas məqsəd həm Chelsea, həm də Roma ilə cavab maçında uğurlu nəticə əldə etməkdir. Atletico Madrid oyundan sonra bir xüsusi bir maraq yaranmışdı və təbii ki, bu da bilet satışına təsir göstərdi. Və hal-hazırda 35 minə yaxın bilet satılıb və oyunun keçirilməsinə hər də təxminən 2 həftədən çox qalıb və bu da göstərir ki, oyuna qədər ajitaj olacaq. Təbii ki, burada rəqibin kimliyində rolu var, amma daha çox Qarabağın Atletico ilə oyunlardakı yaxşı nəticəsi insanları daha aktiv hala gətirib və ona görə də fikirləşirik ki, azərkeş stadionda olmasına bağlı heç bir problem olmayacaq.